Elə deyirəm, dana deyirəm, çorlar gəlir. Raket dağdan... Problemlərimiz çoxdur. Yəni bina belə deyim də çoxdan yaşayışlarından biri mənəm. 83-84-cü ildən istifadə verilib bu bina. Anam da xalça kombinatından alıb buranı. Podvallar bərbad gündədir, su axır, yəni girmək olmur, iydən, qoxudan yəni girmək mümkün deyil. Yəni binanın çox adamın belə deyək ki, su səni yoxdur, yəni hamı vedrələrə yığır. Mən bərbad gündə çox acınacaqlı vəziyyətdədir. Birinci növbədə də binanın qazı yoxdur. Yəni hamı, yəni sakinlər hamısı yəni işıqdan istifadə edir. O da büdcəyə uyğun deyil. Yəni kasıb adamlar da əksəriyyət yaşayanlar burada. Yəni çatdırmaq olmur. Yəni bərbaddır. Suyundan da narazıyıq. Suyu da gəh gəlir, gəh gəlmir belə. Yəni bir dənə yəni ürək açacaq bir şey yoxdur ki, bu binada deyəsən ki, yəni bu buna görə qalır. Buralarda yaşamaqdan vallah yaşamamaq ondan yaxşıdır. Yoxsa uçur tökülür. Yağış yağır. Bu qumara düşdü. Bizə bir təlim eləmədilər, bir yardım eləmədilər. Evimizin girincinə baxın. Evimiz polumuz sökülüdür. Özümüz taxta alıb elə-belə yapışqan kimi yapışdırmışıq, barlarımız sökülüb dağılır. Aynamızın altı elə uçuqdur, uçuq vəziyyətdədir. Körpə uşağım var, qabaqdan qış gəlir. Mən onu düzəltməyə imkanım olmur. Özüm xəstə adamam, oğlum xəstədir. Binə ilə bağlı bizim yaşayışımız pisdir, yəni vəziyyət yaxşı deyil. Yəni hər yerimiz yəni uçub tökülür, bərbat vəziyyətdədir. Yaşayış yəni heç də düzgün deyil, yəni pis gündə yaşayır hamı. Yəni çətindir də, yəni su da çətindir. Yəni bir yerdə bir çay yox, bir şey yox. Hamısı yəni əllə dolu, vedrə ilə doldurulmuş sudur. Yəni çətindir. Yəni işıq onu kimi. Yəni kanalizasiya sistemi yenə də pisdir, pis ver. Hər şey çətindir hamısı. Evim yox, eşiyim yox. Nə balamın evi var, nə özümün evim var. Qalmışam bu daxmanın içində. Gördün de ne günler? Bak bunu benim oğlum Allah hamd olsun geri pensiyanın pulunu alıp bunu ben tahtasına pul verdirmişim getirdim. Nedir ne uşağın ayağı dolaşıyordu paketler kalkmış hamsı kumbara dağıtmıştı. Paketler kalkmış hamsı göğdeydi. Uşağın ayağına batırdım ismarlar. Onun der bu uşağın der köpek uşağın der ne bunu calak eləmişim. O da bak aynamın altı ile açık. Heç düzeltmediler, remont eləmediler. Bir tane plastik aynanı verdi, koydular. Ya Allah, güya bana remont elədiler. Aynan çölden uçuğu tökülür, çöle tökülür. Heç bir ora dağılmışdı, bax da görünür. Gəl ilə oğlum doldurubdu, gəl ilə oranı beləsinə sıvıyıb ki, nəzərə qoyu çoxmasa söyüq gəlməsin orada. Belə yaşayışdan yaşamamaq ondan yaxşıdır valla. Bu bina uçub tökülür, heç bir təmir eləyən yoxdur, bir baxan yoxdur. İcriyə geçin, icriyə də adamın bir əməlli cavab vermir. Biz hara gedək, dərdimizi kime deyək, kime söyləyək, qadanız alım. İndi biz, nə bilim valla, ümidimiz Allahdan bir də prezidentimizdən ki, bəlkə bizə ev eşik verib, bu daxmalardan çıxaq gedək, bu yaşayışdan, bu iyili qoxulu yerlərdən balalarımızı götürək bir təmiz, bir səhrəyə çıxaq, bir gün görək, bir güzərən görək. Təvcə bizim yaşımız keçibdir, cavanlarımızsa da gəlsin bir gün görsün. Gündə də o gəlir, bu gəlir, icrada nümayəndələr, hə ev veriləcək, nə inəyəcəklər, heç kimdə nə gəlmir, nə deyiş, ümumiyyətcə yəni maraqlanan yoxdur konkret olaraq bu binayla.